Abşeron qaz kondensat yatağında ilkin hasilata başlanılıb. Bu barədə SOCAR məlumat yayib. Platformada sxem üzrə hasilat gücü gündəlik 4 milyon kubmetr qaz və 12 min barel kondensat təşkil edir. Qeyd edək ki, Abşeron Petroleum birgə əməliyyat şirkəti tərəfindən idarə olunan layihədə SOCAR və Fransanın Total Enerji şirkətinin hər biri 50% paya malikdir.